1969-cu ildə Meksikada Enrique Corcuera tərəfindən yaradılan padel özündə tenis və squashın bəzi xüsusiyyətlərini birləşdirən bir idman növüdür. Onun fərdi forması olsa da, cütlər arasında yarışlar daha populyardır. Tenisdəki kimi burada da eyni xal sistemindən istifadə olunur. Raketkalar tenisdə istifadə edilənlərdən telsiz olması ilə fərqlənir. Padelin əsas özəlliyi qapalı divarları olan daha kiçik ölçülü kortlarda oynanılması və görüşlər zamanı divara dəyərək, qaydan topa zərbə endirərək xal qazanmağın mümkünlüyüdür. Padel öz xüsusiyyətlərinə görə tenisdən fərqlənsə də, bu növdə də idmançılardan düzgün koordinasiya və strateji yanaşma tələb olunur. Kortların daha kiçik olması isə qarşılaşmaları daha maraqlı, həyəcanlı və dinamik edir. Dünyada 25 milyondan çox insanın məşğul olduğu padel Azərbaycan üçün yenidir. Buna baxmayaraq, son zamanlar o daha çox insanı özünə cəlb edir. Bakıda təşkil olunan Sibris Cup 4 beynəlxalq turniri bunun bariz nümunəsidir. Son zamanlar məşhur olan bu oyunun bir çox növləri də var. Onlardan biri də padel tenisidir. Biz bugün Sibris Cup beynəlxalq turnirinin keçirildiyi məkandayıq. Sizinlə bərabər bu yarışları izləyib eyni həyəcanı keçirəcəyik. Eyni zamanda mütəxəssislərdən bu tenis haqqında bir çox məlumatlar əldə edəcəyik. Gənclər və İdman Nazirliyinin dəstəyi, Azərbaycan Tenis Federasiyasının təşkilatçılığı ilə keçirilən yarışda ölkəmizlə yanaşı Türkiyə, Birləşmiş Ərəb Əmirlikləri, İtaliya, Rusiya, Bolqarıstan, Ukrayna, Böyük Britaniyadan olan iştirakçılar qoşulublar. 32 nəfərin qatıldığı turnirdə Bolqarıstanlı Vasko Mladenov, Kiril Dimitrov cütü çempion olub. Türkiyəni təmsil edən Dəniz Gürsoy, Başaran Şimşək isə ikinci pilləni tutub. Bu ölkənin digər idmançıları Kaan Gönde, Muran Ulu cütlüyü isə bürünç medal əldə edib. Turnirin iştirakçılarından Dəniz Əliyev yarışla bağlı məlumat verib. Bu yay bizdə 3 ay ərzində 700-800 nəfərə qədər icmada insan var. Artıq 100 nəfərə qədər insan bizim turnirlərdə iştirak edib. Və biz bu yay 2 beynəlxalq, yəni 4 beynəlxalq turnirdə keçirmişik, hər dəfə 2-2. Biri mayın sonundaydı, biri bugün bitti. Biz çalışırıq həm həvəskarlara, həm profesionallara da uyğun turnirlər keçirək və həvəskarlar üçün də biz həm masterklasslar keçirdirik, həm onlar üçün daha münasib turnirlər də keçirdirik və bu yay ərzində artıq böyük iş görülüb. Qızıl medalçı Vasko Mladenov və gümüş mükafatçı Başaran Şimşək turnirlə bağlı təəssüratlarını bölüşüblər. Çox gözəl turnir idi. Xoşbəxtəm ki, komanda yoldaşımla birgə ardıcıl 2 qızıl medal qazandı. Mən həm də bir məşqçi kimi Azərbaycan millisi ilə fəxr edirəm. Görürəm ki, ölkə padeli asta, ancaq inamlı addımlarla inkişaf edir. Turnuva çox gözəldi, organizasyon çox gözəldi, hər şey çox gözəldi. Çox gözə ilgiləndilər, birincilər çox iyiydi. Çok iyiydi. Onları tebrik ediyorum tekrar. Onların olduğu yerde ikinci olmak da gurur verici bir şey aslında. Bu idman növü ilə həvəskar şəkildə məşhur olan Cahid Məcidov isə hər kəsi məşqlərə dəvət edib. Padel Azərbaycana bir neçə ildir gəlib. O gələn vaxtdan da padelle məşğul oluram və bütün insanları bu idmana dəvət edirəm. İdman sağlamlıqdır. Sağlam bədəndə sağlam ruh olar. Qeyd edək ki, padel üzrə Sibris Cup 4 beynəlxalq turnirinin mükafat fondu 2000 avro təşkil edib. Yarış başa çatdıqdan sonra Vasko Mladenovun iştirakı ilə master class keçirilib.